Deyirlər ki, reklam ağıl işidir. Biz de bu mesajdan ilham alarak sizin reklamınız için ağıllı ve innovatif hallerle karşınızdayız. AdMedia reklam şirketi 15 illik təcrübəsini arxalanaraq sizin brendinizi ən maraqlı üsulla tanıdır. Bu reklam maşınları brendinizə veya məhsulunuza diqqət çəkmək üçün inanılmaz yoldur. Onların effektiv marketing strategiyalarının ayrılmaz hissəsinə çevrilməsinin bir neçə səbəbi var. Belə ki, siz bu üsulla maksimum görünmə əldə edə bilərsiniz. Reklam maşınları istənilən vaxt, istənilən küçədə diqqəti cəlb edir. Bu deməkdir ki, reklamınız hər gün mirlərlə insan tərəfindən görüləcək. Yaradıcılıq azadlığı. Reklam maşınları sizin yaradıcı ifadəniz üçün geniş yer təklif edir. Geniş ərazilərdən, parlaq rənglərdən və qeyri-adi formalardan istifadə edərək yoldan keçənlərin diqqətini cəlb edə və onların beynində yadda qalan iz buraxa bilərsiniz. Reklam maşınları ilə siz öz brendinizi Azərbaycanın istənilən ərazisində tanıda bilərsiniz. Belə ki, maşınlarımız istəyinizdən asılı olaraq təyin etdiyiniz marşrut üzrə hərəkət edir, istədiyiniz yerdə dayanır. Daxildən quraşdırılan işıqlar vasitəsilə nəinki gündüz, hətta gecə də reklamınız cəlb edici formada təqdim olunur. Reklam maşınlarımızın daxilində yerləşən scrollerlərdə məhsulunuzun, brendinizin müxtəlif mesajlarını yerləşdirə və tanıda bilərsiniz. Reklam maşınlarından istifadə etmək istəyirsiniz? Əgər cavabınız hədirsə, əlaqə saxlayın. Biz sizə unudulmaz reklam kampaniyasını yaratmağa kömək edək.